Geyreş günü hesabı olunur. Qurban Bayramı günlərində ölkə üzrə 134 ünvanda qurbanlıq heyvanların satışı və kəsimi xidmətləri təşkil edilib. Onlardan 61-ində həm kəsim, həm satış, 54-ündə satış, 19-unda isə yalnız heyvan kəsimi xidmətləri təklif edilir. Vətəndaşlar bayram günlərində saat 8:00-dan 20:00-dək qurbanlıq heyvanları satmaq, almaq və ya kəsdirmək üçün xidmətlərdən yararlana bilərlər. Məntəqələrdə qurbanlıq heyvan kəsimi və satışı müvafiq norma və qaydalara uyğun, təhlükəsiz və sağlam şəraitdə aparılır. Prosesə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi nəzarət edir və yerlərdə Aqdanın monitoring qrupu fəaliyyət göstərir. 42 monitoring qrupu fəaliyyət göstərir və eyni zamanda digər aidiyyət dövlət qurumlarının əməkdaşlarına ibarət monitoring qrupları da deməli bu prosesə nəzarət edirlər. Qeyd etmək istəyirəm ki, bəli, tamamilə doğru dediniz ki, vətəndaşlar həmin əvvəlcədən ünvanları agentliyin saytında qeyd olunan həmin kəsim və satış məntəqələrinə müraciət edərək həm diri heyvanların satışı, həm kəsimin həyata keçirə bilərlər. Yəni bununla bağlı sifarişlərini verə bilərlər. Eyni zamanda bildirmək istəyirəm ki, agentliyin baytar müfəttişləri də həm qurbanlıq heyvanların daşınması, həm onların kəsim prosesində iştirak edirlər və burada əsas məqsəd ondan ibarətdir ki, Qurban Bayramı günlərində kəsilən, satılan heyvanlar baytarlıq nəzarətindən keçsin və bununla yanaşı agentliyin monitoring qrupları respublika üzrə qanunsuz heyvan kəsimi qarşılanması ilə bağlı monitorinqlər keçirirlər, müşahidələr aparılır və burada digər aidiyyət dövlət qurumları ilə bir yerdə ictimai yerlərdə, eyni zamanda küçələrdə, yol kənarlarında qanunsuz heyvan kəsimi fəaliyyəti baş verməməsi üçün tədbirlər görülür və xahişimiz odur ki, vətəndaşlardan əgər bu kimi qanunsuz halları müşahidə edirlərsə, mütləq aidiyyət dövlət qurumlarına və agentliyin minus qanun xəttinə məlumat versinlər. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən kəndən şəhərə layihəsi çərçivəsində Bakı və Sumqayıtda Qurban Bayramı ilə əlaqədar qurbanlıq qoyunların onlayn satış yarmarkası təşkil edildi. Qurbanlıqların sifarişi onlayn şəkildə qurbanlıq.kənddən.az elektron portalı vasitəsilə həyata keçirilir. Qurbanlıqlar sifariş verilərkən vətəndaşlar tarixi, saatı və eyni zamanda satış məntəqəsini özləri təyin edirdilər ki, hansı satış məntəqəsində, hansı saatda və hansı tarixdə onlara qurbanlıqlar çatdırılsın. Bu gün etibarilə deyə bilərəm ki, qurbanlıqların artıq günün ilk yarısı üçün onlayn sifarişlər tamamilə çatdırılıb və hal-hazırda olan qurbanlıqlar günün ikinci yarısı üçün çatdırılması nəzərdə tutulan qurbanlıqlardır. Vətəndaşlar qurbanlıqları seçərkən ilkin olaraq 20 AZN məbləğində ilkin ödəniş ediblər və məbləğin digər hissəsi isə bu gün satış məntəqələrində bilavasitə birbaşa daha doğrusu öt verilir və qurbanlıqla halallaşılır. Bu gündə bizim onlayn sifarişlərimiz qəbul olunur və sabah üçün nəzərdə tutulan sifarişlərdir bunlar. Vətəndaşlar hazırda da sifariş verə bilərlər və biz onların qurbanlıqlarını sabah gün ərzində çatdıra bilərik. Qeyd edək ki, onlayn yarmarkada diri qoyunun 1 kiloqramı 6 manat 30 qəpiyə təklif edilir. Satış məntəqələrində baytarlıq nəzarətindən keçən və sanitar gigiyenik tələblər gözlənilməklə kəsilən qurbanlıq heyvanlar sifarişlərə təqdim edilir. Qeyd edək ki, kifayət qədər soyuducu infrastrukturuna malik ticarət şəbəkələri tərəfindən əvvəlcədən qəbul olunmuş sifarişlərə uyğun bayram günlərində qurbanlıq heyvanların kəsilməsi və əslin vətəndaşlara çatdırılması da